Salam, Kanuncu gündəlik xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Prezident İlham Əliyev Etibar Pirverdiyevi vəzifəsindən azad etdi. Rəhim Qaziyev Hacı Əbdülün fikirlərinə münasibət bildirdi. Bilirdisə niyə 25 il gizlədib? ATƏT-in baş katibi Yerevana gedir. Prezident İlham Əliyev iki sərəncam imzalayıb. Sərəncama əsasən AzərEnerjinin prezidenti Etibar Pirverdiyev vəzifəsindən uzaqlaşdırılıb. Digər sərəncamda isə AzərIşıq Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilərək Etibar Pirverdiyevin yerinə təyin edilib. Qeyd edək ki, ötən ay Mingəçevir elektrik stansiyasının partlaması nəticəsində bütün ölkə qaranlığa qərq olmuşdu. Bu səbəbdən təcili müşavirə keçirdən ölkə başçısı Etibar Pirverdiyevə sərt sözlər deyərək təmbih etmişdi. Prezident İlham Əliyev Etibar Pirverdiyevin AzərEnerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Etibar Sinabəddin oğlu Pirverdiyev AzərEnerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Hacıbaba Hüseynağa oğlu Rızayevin AzərIşıq Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Hacıbaba Rızayev AzərEnerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti təyin edilib. Hacı Əbdülün verdiyi müsahibə ölkədə müəyyən qədər müzakirə mövzusuna çevrilib. Onun sözlərinə görə 1991-ci il noyabr ayının 20-sində vurulan helikopterin vurulma əmrini həmin dövrdə spikerin müavini olan Tamerlan Qarayev vermişdi. Həmin müsahibəyə nəzər salaq. Daha sonra sabiq müdafiə naziri Rəhim Qaziyevdən aldığımız açıqlamanı da izləyərik. Sonra səhvə, biz yatırdıq, mən idi, Qadır Məmməd idi, Şahvələ idi, bir də Vaqif Hüseynov, dedi, benzədi, bəl bir yerdə. Deməli, bunlar bizə... Hüseyin ilə istəyirəm, neçənci il idi o dəqiq? 92. 92-nin il axırı. Bəl, rəhmətli Qadır Məmməd birdən başladı danışmağa, tamam başla səbəb. Cihazı verdirildi, biz vurmuşaq, mən vurmuşam. Aa, hansı vektörü? O, Məhəmməd Əsədov gəlir. Nə danışdın? Valla, mən vurmuşam, biz vurmuşaq. Aa. Deyir, bu ver danışanda, mən çox lafına danışanım. Yəni, bu neyse, dedi, Tamerlan Qarayev bizə zəng elədi. Gibi erməni verdirildi. Filan vaxtı oradan keçəcək. Siz onu vurursunuz. Birini də sağ bıraxmırsınız. Hamdını vurursunuz. Valla. Biz de bir verdirilir geldi. Çok dəhşət söhbət. Hələ dağılma qulağız. Dəhşət hələ dağılma. Verdorot gəlib keçəndə biz Verdorotu vurduq. Verdorot dağın döşünə bir dəvrəsi. Yəni, uzaqdan tutduq bunları gündə. Başlayıb bulağı vurma. Hırdırt gəldi. Gəldi, gördü ki, özümüzün kilərdi. Nə danışırsınız? Allah, dedim ki, hatırmıyorum mən. Sən nə danışırsan? Bu necə olan şeydi? Dedi, azı. Mən o qədər şeylər bilirəm ki, buradan çıxandan sonra hamısını danışacaqam. Sabiq Müdafiə Naziri Rəhim Qaziyev səsləndirilən iddialara maraqlı münasibət bildirib. O deyib ki, 25 il o qədər böyük bir ildir ki və bu qədər böyük bir ilin ərzində bütün bu cinayəti gizlətmək, bilərəkdən gizlətmək özü bir cinayətdir. Əgər Hacı Əbdül bunları bilirdisə, nəyə görə 25 il müddətində bunları gizlədim? İzləyək. Hacı Əbdül Qaynar Qazana müsahibəsində bildirib ki, Tamerlan Qarayev bizə zəng elədi ki, erməni vertolyotunu filan vaxtı vurmaq lazımdır, oradan keçəcək. İçərisində də erməniləri heç birini sağ vurmursun deyib. Sonra
Vertolyot vurulduqdan sonra bildirib ki, vertolyotdakılar Azərbaycanlılar imiş. Bu da hadisə də baş verib 1991-ci ilin noyabrında. Noyabrın 20-si. Sizin Hacı Əbdülün bu fikirlərinin münasibətiniz necədir? Yəni Qasır Məmmədin və digərlərinin Azərbaycanın Çinli yüksək məmurlarının yerləşdiyi Mi-8 vertolyotunun vurulması olayında Tamerlan Qarayevin tərəfindən əmr verilməsi nə dərəcədə bu? Bu çox məsuliyyətli bir bəyanatdır və yaxud da açıqlamadır. Niyə birinci Hacı Əbdül Allah adamıdır, bunu 25 il saxlayıb sonra indi deyil. İkinci, bu yaxşı olarsa sual ona verəm. Mən buna bir mənalı cavab verməyə heç də öz üstümə götürmürəm. Şəxsən, mən elə bir şey bilseydim, o boyda cinayəti 25 il saxlamazdım. Aklımda deyərdim. Amma yaxşı olar ki, yenə o müraciətlə siz elə Hacı Əbdülün özünə ünvanayası bu sualı cavab verir. Sadəcə olaraq mən bir şey deyə bilərəm ki, biz həmin hadisədən bir ay öncə, yəni oktyabrın 20-si 1991-ci ildə mən bəyanat yaymışam. O bəyanatın da surətini ixtiyarı var, sizə verə bilərəm. Ki, mənim aldığım informasiya, mən onda adicə deputat idim, parlamentin deputatı. Aldığım informasiyaya görə və Qafqaziya hərbi dairəsində söhbət gedir, generallar belə biraz yiyib içib, kefləri xoş olan vaxtı yiyib, yaxınlarda Azərbaycanda üzdə olan, yəni tanınan dövlət, hökumət və müxalifət nümayəndələrinə qarşı təxribat törədəcək. O vaxt 27 il bundan öncə mən onu elan eləmişəm. Parlamentdə də hamısı da idi. O dövrdəki təhlükəsizlik orqanları, prezidentin özü, o dövrdəki Milli Təhlükəsizlik Nazirliyi boğucu idi ki, buna reaksiya verir. Özdə mən bir var ki, pısıqçı deyəm, bir də açıq elan eləmişəm, bəyanət yaymışam, parlamentdə mitingdə demişəm, reaksiya olmuyor ki. Amma çox təəssüf edirəm, hər halda o vertolyotda uzağa gedən, həyatını itirən insanlarımız çox dəyərli insanlarımız. Çox dəyərli. Mən şəxsən rəhmətli Məmməd Əsədovu tanıyırdı, İsmail Nazərini tanıyırdı, Osman Mirzəyevi tanıyırdı. Yəni, bilirsən, doğrudan qiymətli İsmət Qayıbov. Yəni, bunlar şəxsən mən tanıyırdım. Allah ruhlarını şad eləsin. Kimsə onu qərəzlə eləyibsə, rəzildən də rəzil olsun. Nə deyim valla? Çox təəssüf. Mən də ona baxdım, o sünsünüsə Əvəz bəylə apardığı bu sahibədə. Çox təəccübləndim. Çünki valla məni şəhzə doğrasalardı İsmail bəy. Mən elə bir şey bilib saxlasaydım mənə haram olsun. Qanunç olaraq ölkədə baş verən hadisələri sizlərə vaxtında və operativ olaraq çatdırırıq. Siz də hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağa, abunə olduqdan sonra isə bildiriş butonunu açmağı unutmayın. Hacıbala Abutalıbovun səhvlərinə görə niyə vətəndaşlar əziyyət çəkməlidirlər? Bu sözləri Milli Məclisin deputatı Tahir Kərimli deyib. O, Bakı Şəhər İcra Hakimiyyətinin öncələr verdiyi yanlış qərarları qətiyyətlə pisləyib. Bakı Şəhər İcra Hakimiyyətinin müavini Eldar Əzlovun göstərişi ilə paytaxt rayonlarında ayrı-ayrı sahibkarlar, vətəndaşlar, bəzi iş adamlar tərəfindən səkilərin və hərəkət yollarının üzərində, yaşayış binalarına bitişik yerlərdə, yaşıllıq zolaqlarında, məhəllələrdə vətəndaşların istirahəti üçün nəzərdə tutulmuş yerlərdə, keçid meydançalarında qeyri-qanuni inşa olunmuş, müxtəlif təyinatlı tikili və obyektlərin sökülməsi həyata keçirilir. Zəbt olunmuş torpaq sahələrinin, yaşıllıqların hasarlarından sökülərək ərazilər təmizlənməsi, obyektlərin qarşısına yığılmış malların, səyyar reklam şitlərinin yığışdırılması, binaların fasadlarının estetik görünüşünə xələl gətirən paltar ipləri və xarici dildə yazılan yöndəmsiz reklamların çıxarılması ilə bağlı işlər aparılır. Meriyada təşkil olunmuş komissiya tərəfindən sadalanan ərazilərdə tikilən bir sıra müxtəlif təyinatlı obyektlərin sənədləri araşdırılır. Araşdırmalar nəticəsində meriyada təşkil olunmuş komissiya tərəfindən sadalanan ərazilərdə tikilən bir sıra müxtəlif təyinatlı obyektlərin sənədləri araşdırılır. Araşdırmalar nəticəsində
müəyyən olunmuş pozuntuların aradan qaldırılması və lazım gələrsə tikililərin sökülməsi üçün müvafiq qaydada məhkəməyə müraciət olunacaq. Məsələ ilə bağlı danışan Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Tahir Kərimli bildirib ki, Bakı Şəhər İcra Hakimiyyətinin qanunsuz tikililərin sökülməsi göstərişləri və bu göstərişlərin yerinə yetirməsi ilə bağlı addımları təqdirə layiqdir. Deputat bildirib ki, indi qanunsuz sayılan sənədlərə həmin vaxt müvafiq icra hakimiyyət orqanlarından ya rəsmi, ya da qeyri-rəsmi razılıq alınıb. Deputat əlavə edib ki, indi də məsələlərin mübahisələndirilməsi mümkündür. Çünki insanların bir çoxlarının əlində olan sənədlər də qanunsuz sayılıb. Vətəndaşlar həmin sənədləri məhkəmələrdə mübahisələndirə bilərlər. Bir vaxtlar metroda satış köşklərinin, kioskların ləğv edilməsi fonunda meydana çıxan problemləri gördük. Birdən-birə ləğv etmək insanların sosial həyatına mənfi təsir göstərir. Bu məsələlərə keçmiş mer Hacbala Abutalubov yaxud onun əməkdaşları yol veribsə və indi yeni rəhbərlik buna icazə vermirsə, niyə vətəndaş əziyyət çəkməlidir? Niyə həmişə təqsir vətəndaşda olmalıdır? Ən azı rəsmi də olmasa qeyri-rəsmi icazə verilib. Lap tutalım vətəndaş qanunsuzluğa yol verib. İcra hakimiyyətinin borcu, vəzifəsi idi ki, onun qarşısını vaxtında alsın, nəinki hansısa sövdələşməyə getsin. Yüzlərlə insanın taleyi ilə bağlı bir anın içində qərar vermək doğru deyil deyə Tahir Kərimli bildirib. ATƏT-in baş katibi Yerevana gedir. ATƏT-in baş katibi Thomas Greminger bu gün Ermənistana səfər edəcək. Yerli kütləvi informasiya vasitələri bildirir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, səfər çərçivəsində Thomas Gremingerin Xarici İşlər Naziri Zograb Natsakanyan, baş nazir Nikol Paşinyan və parlamentin spikeri Arab Babloyanla görüşü gözlənilir. Prezident İlham Əliyevin Rusiyaya səfərinin yekun nəticələri nə ilə nəticələnəcək? Bəzi ekspertlər qeyd edir ki, Dağlıq Qarabağda Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı müəyyən razılaşmalar əldə olunub və bu mümkündür. Bu nədən baş verir? Suallarımızı ekspert İlxan Şahinoğlu cavablandırıb. Rusiya-Azərbaycan prezidentlərinin görüşünün yekun nəticələri barədə nə deyə bilər? Yeşil nəticələ iqtisad ticari əməkdaşlığı yüksələn xəttdə inkişaf edir, bunu prezidentlər də qeyd etdilər. Tək elə Azərbaycan Rusiyadan 5 milyard dollar civarında silah alması çox böyük rəqəmdir. Rusiyanın özü üçün də baxmayaraq ki, iqtisadi ələ gəlirləri böyükdür. Və gəlində Şimal Cəlif Mədliyyat Dərlik işə düşür, bundan da Rusiya istifadə edə bilər Azərbaycandan keçməli öz mahnılarının Asiya və əksinə bu xəstən Asiya ölkələ, Avropaya, Azərbaycan Rusiya üzərindən daşıya bilərlər yüklənir. Bir də çox vacib ki, Rusiya-Azərbaycan əməkdaşlığı baxımına üstə gəldi. Vacib bir anlaşma imzaladı. Dövlət Neft Şirkətinin Türkiyə ərazisində inşaatı bitir Star zavodunun və bu zavoddan da Rusiya istifadə edə bilər. Anlaşma imzalandı Rosneftlə Dövlət Neft Şirkəti arasında. Buna baxmayaraq düşünürəm ki, bir mövzu var ki, bu mövzu hələ də Rusiya-Azərbaycan münasibətlərində bir gərginlik ocağı olaraq qalır və Dağlıq Qarabağ münaqişəsidir. Hamımız bilir ki, Rusiya bu münaqişəni ədalətlərlə sürətləndirə bilər, Ermənistanı təsir etməklə. Bu görüşdə də bu məsələ ətrafında kiçik fikir mübadiləsi oldu, amma mən Putinin çıxışına o qənaətə gəldim ki, Putin ədə çox təsir ki, münaqişənin həllində maraqlı deyil. Niyyəti var, amma qətiyyəti yoxdur münaqişəni həll etmək üçün. Əksinə o düşünür ki, Ermənistanda bəlkə də hakimiyyəti dəyişməklə Paşinyanın yerinə yenidən Koçaryanı gətirməli yenə də öz Ermənistana siyasətən davam etdir. Yəni, bu mövzu hələ ki, münasibətlərin tam həddində inkişafına ən böyük əngəldir və bu əngəl ortadan qaldırılmayan üçün Rusiya-Azərbaycan münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə qaldırılacağını demək istəyir. Bəzi ekspertlər qeyd edir ki, Dağlıq Qarabağda Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı müəyyən razılaşmalar mümkündür. Bu faktora siz necə baxırsınız? Bu razılaşma varsa bu Azərbaycan maraqları əleyhinədir. Azərbaycan Rusiyanın hərbi bazalarını ölkədən çıxarıb. Sonunda hərbi baza Qəbələ verilsəydi, o da çıxarıb. Yenidən Rusiya Azərbaycana daxil olsalar, onlar buranı daha tərk etməkdir və Azərbaycana böyük problemlər yaradacaq. Sülhməramlılar münaqişənin həllinin sonrakı mərhələsində müzakirə olunmalı. Torpaqlar boşaldılmadan sülhməramlıların Qarabağda yerləşdirilməsi bizim milli və təhlükəsi maraqlarımızın əleyhinədir. O cümlədən münaqişənin həllini ilə bağlı irəliləyiş olmadan Azərbaycan kollektiv təhlükəsi müqaviləsi təşkilatı üzvlüyü də bizim əleyhinədir.
Çox sağ olun, Yaxın bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bugün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.